Kesin seçkilerden nöbelen kenar geçirilmesi. Rusya'da geçirilecek nöbelen kenar seçkilerinin her nasıl bir alakası var mı? Yani Rusya'da geçirilen görünmeyen bir seçkiler nöbeden kenar değil. O nöbetli seçkilerdi. Ama kifayet kadar o fikire gelmeye esaslar var ki bu seçkilerin Rusya'daki seçkilerden evvela salınması hiç de tesadüfi değil. Söhbet tekçe Rusya'daki seçkilerden geçmiyor yani. Rusya'daki seçkiler, Amerika'daki seçkiler, Azerbaycan-Ermenistan arasında sazişin imzalanması ve bu istikamette danışıkların gitmesi, Azerbaycan'la GERB arasında yaranan müeyyen, münasebetlerde yaranan müeyyen soyukluk ve diğer bu tipli amiller olabilir ki seçkilerin nöbeden kenar tayin olunmasında mühim rol oynadı. Peki bir tane de ne olmak geldi? Benim mesela çok meraklı geldi. Demeli 26 Dekabrı 2023 yıl tarihinde Fransa'nın Azerbaycan'da misafiri Amin Guaya Karşı İşler Nazirliği'ne çağrılır ve bu hafta Karşı İşler Nazirliği'ne almak verir. Bildirilir ki Fransa Sefirliği'nin emektaşın diplomatik statüslarına uygun olmayan ve diplomatik alakaların hakkında 1961. yılı Viyana Konvensiyası ile ziddiyet teşkil eden faaliyetlerine göre ciddi itiraz bildirilir. Ve onlar Azerbaycan hükümeti tarafından persona non grata adlı olan şəxs elan olundu. Fransız səfirliyinin diqqətinə çatdırıb. Həmin şəxslərin de 8 saat ərzində Azərbaycan ərazisini tərk etməsinə tələb olunur və Xarici İşlər Nazirliyinin müvafiq etiraz notası Fransız səfirliyinə təqdim edilir. Bu münasibətlərin gərginliyinin başqa bir nöqtəsidir, başqa bir mərhələsidir. Ümumiyyətlə, 2024-cü ildə bu münasibətlər hansı istiqamətdə gerginleşme istikametinde mi gelecek yoksa münasebetler normallaşma istikametinde mi dönecek? Yani ne görüyoruz? Çok teessüf ki Fransa devleti Cənubi Qafqaz regionunda ile öten əsrin evvellerinde olduğu kimi indi de düzgün mövqe tutmur ve adaletli mövqe tutmur. Beynəlxalq hüququn yanında yok, Ermənistanın yanında olduğunu beyan edir. Bu yakınlarda Fransa'nın geçmiş prezidenti François Hollande böyle bir açıklama verip o bildirib ki Ermənistan Hristiyan dövlətidir ve bizim için Ermənistanın sərhədləri müqəddəs olmalı. Yani bu faktiki olarak aslında bir konfesiya ayrılığı, din ayrı seçkiliyi anlamına gelen bir çağırışdır. Yani Fransa kimi bir devletin prezidenti olmuş şəxsin böyle bir beyanat vermesi tabii ki ciddi müzakirə olunmalı məsələdir. Yani aslında Fransa'nın apardığı siyasetin elə bil ki mahiyyəti bu açıklamada özünü göstərir. Fransa'nın bu cür mövqe tutmasının bir neçə səbəbləri var. Yani Fransa xaricdə öz təsirini saxlamaqda maraqlı olan dövlətlərdən biridir. Bilirsiniz ki Fransa'nın dünyanın bir çox regionlarında müstəmləkələri mövcud olubdur ve dünyanın müxtəlif istiqamətlərində gedən proseslərə təsir etmək imkanları mövcud olan bir ölkədir ve bu belə bir ənənə qalıb və indi də istəyirlər ki, hər yerdə gedən proseslərdə Fransanın xüsusi xətti olsun, xüsusi mövqeyi, xüsusi təsir imkanları olsun və Cənubi Qafqaz regionunda Fransanın təsir imkanlarının mövcudluğu Ermənistanla bağlıdır. Ötən əsrin əvvəllərində elə Fransanın təkidi ilə təkcə Azərbaycan yox, Azərbaycan, Gürcüstan və Türkiyə ərazisində bir Ermənistan dövlətinin yaradılması təşəbbüsləri mövcud idi. Eyni zamanda elə Ermənistan ərazisində, Türkiyə ərazisində də bir Ermənistan avtonomiyası yaratmaq və Fransanın tabeçiliyində olan bir Ermənistan müxtariyyəti yaratmaq, dövləti yaratmaq, dövlət kimi bir muxtar qurum yaratmaq ideyaları mövcud idi və bunu həyata keçirtməyə cəhd göstərirdilər. Yəni Türkiyədə imperiyanın dağılması, Birinci Dünya Müharibəsinin nəticəsində Rusiyanın da, Türkiyənin de böyle bir vəziyyətdə olmasından faydalanarak Türkiye'de çok ciddi, bütövlükdə Türkiye devletinin mövcudluğunu şüphe altına alan bir siyaset yürütülürdü ki, bu siyasetin başında duran devletlerden biri de Fransa devletiydi. Ama indi de yani üzerinden 100 yıl geçmesine bakmayarak yine de təəssüf ki, Fransa bu meselelerle alakadar obyektiv mövqe tutmur ve Fransa'nın prezidenti açık şekilde Fransa'nın Ermənistan'ın yanında olduğunu ve Ermənistan'ı müdafiye ettiğini beyan etti. Yani tabii ki Ermənistan'ın yanında olduğu, Ermənistan'ın müdafiye ettiğini beyan eden bir devletin hem de burada vasitəçilik missiyasına iddia etmesi ikisi bir araya sığan meseleler değil.
Bunun başka səbəbi Fransa'da olan daxili ictimai rəylə bağlıdır. Orada bilirsiniz ki, Ermənistanın, erməni xalqının çox ciddi diasporası mövcuddur. Orada yüz minlərlə erməni yaşayır. Belə Marsel bölgəsində ermənilərin də kifayət qədər təsir imkanları mövcuddur. Çox pullu, çox varlı, çox imkanlı ermənilər var. Həm seçici kimi, həm də seçki kampaniyasına maliyyə dəstəyi verən şəxslər kimi erməni milləti Ermənistan Fransa üçün çox cəlb edicidir. Çünki erməni faktoru Fransada gedən seçkilərdə, istər parlament seçkiləri olsun, istər prezident seçkiləri olsun, rol oynayır. Yəni həll edici rol oynamasa da, seçkilərin nəticələrinə müəyyən təsir etmək imkanlarına malik olan bir rol oynayan səviyyədədir və təbii ki, bu daxili ictimai rəy üçün də bundan istifadə edirlər. İkinci problem, konkret olaraq Fransa cəmiyyəti ilə əlaqədar olan ikinci problem ondan ibarətdir ki, erməni diasporası Fransada əhalini, yəni təkcə siyasi qüvvələri yox, əhalini, orada olan seçicini Ermənistanın haqlı olduğuna inandıra bilibdir. Və orada elə bir ictimai rəy mövcuddur ki, güya Azərbaycan işğalçıdır, tamamilə reallığın tərsinə olaraq, güya Ermənistan burada baskı altında olan və əziyyət çəkən belə bir vəziyyətdə olan bir ərazidir. Erməni xalqı güya bu aşağıdan Türkiyədən, şimaldan Azərbaycan tərəfindən baskı altındadır və onların güya burada normal bir fəaliyyəti, hətta onların dövlətçiliyinin qorunması təhlükəlidir. Belə bir ictimai rəy mövcuddur və mənə gəlir ki, bu da Azərbaycanın xarici siyasət idarəsinin və diaspora idarəsinin burada üzərinə düşən missiyalardan biri də gerçək situasiyanı, gerçək vəziyyəti Fransa ictimaiyyətinə çatdırmaqdır ki, bu istiqamətdə təəssüf ki, Azərbaycanın xaricdə olan fəaliyyəti zəifdir. Elə Fransanın mətbuat orqanlarında çox saylı ermənilər çalışır, çox saylı jurnalistlər var ki, milliyyətçi ermənidirlər, amma Fransız jurnalistidirlər və Fransanın mətbuat orqanlarında, televiziyalarında çalışırlar və onlar daim ümum erməni işini irəli apararaq Azərbaycana qarşı, Türkiyəyə qarşı ümumi ictimai rəyi orada formalaşdırmağa nail olublar və bu ictimai rəyi dəyişdirilməsi istiqamətində çox ciddi işlərin görülməsi vacibdir. Çünki demokratik ölkələrdə ictimai rəy hakimiyyətdə olan qüvvənin və eyni zamanda hakimiyyət uğrunda mübarizə aparan qüvvənin siyasətinə həll edici təsir göstərir. Ona görə biz bu ictimai rəy məsələlərini hökmən nəzərə almalıyıq. Elə bu persona non grata elan olunması və digər bu tipli məsələlər haqqında Fransanın elə bir ciddi təpkiləri, açıqlamaları yoxdur. Yəni bunun yalan olduğu barədə hər hansı bir iddiaların olmasına mən rast gəlməmişəm, əgər varsa da. Bu çünki bu çox ciddi bir məsələdir və yəni Fransa kimi bir dövlətin səfirliyində çalışan, Fransa kimi bir dövlətin burada olan missiyasının nümayəndələri tərəfindən hər hansı bir işlər görülməsə, bunu belə yalandan uydurub demək çox çətin bir məsələdir. Çünki bunun ardınca gediləcək, bilinir ki, bunun arxasında yəni Fransa kimi bir dövlət dayanır, atomi və silahına malik olan və Fransa dövləti əgər bu uydurma bir iddiadırsa, o iddianın uydurma olduğunu ortalığa qoymaq imkanlarına malik olacaq. Amma Fransanın yürütdüyü ümumi siyasət fonunda belə bir hadisənin gerçək olması ehtimalları daha çoxdur. Ümumiyyətlə, Arif Bey, necə hesab edirsiniz? Bu Fransa dövlətinin Ermənistan nə üçün bu qədər cəlb edici gəlir? Yəni ki, Fransada nə vaxtsa prezident seçkiləri seçiləcək, erməni diasporası məsələsi başqa maraqlar da olmalıdır. İqtisadi maraqlar da olmalıdır, başqa maraqlar da olmalıdır. Azərbaycan daha cəlb edici dövlət deyilmi? Bəlkə Ermənistan özü Cənubi Qafqazda Fransanın bir mövqe tutması üçün lazım olan dövlətlərdən biridir. Elə hesab eləmək olarmı? Fransa təbii ki, Cənubi Qafqazda mövqe tutmağa çalışır. Yəni, ənənəvi olaraq Almanya bir qayda olaraq Gürcüstanı müdafiə edib, Böyük Britaniya Azərbaycanı, Fransa isə Ermənistanı. Yəni, belə bir tarixən də belə bir proses var. İndinin özündə də, məsələn, Azərbaycanda British Petroleum-un fəaliyyət göstərməsi, elə bir sıra elə 44 günlük müharibə dövründə Böyük Britaniya daha loyal münasibətdə idi Azərbaycanla bağlı. Nəinki, məsələn, Fransa. Fransa Ermənistanın mövqələrinə uyğun olan məsələləri qaldıran elə məsələlər var idi ki, Böyük Britaniya onların o qərarların qəbul olunmasına imkan vermir. Eyni zamanda elə ötən əsrin əvvəllərində gedən, burada Cənubi Qafqazda gedən proseslər zamanı Almanya tam şəkildə Gürcüstanı dəstəkləyirdi və müəyyən Ermənistan və Gürcüstan arasında bilirsiniz mi, ötən əsrin əvvəllərində açıq müharibə olub.
Və bu müharibədə əvvəl Ermənistan bir çox əraziləri tutub, sonra Ermənistan geri çəkilmək məcburiyyətində qalıb döyüş əməliyyatları nəticəsində və s. Yəni, ənənəvi olaraq, harda öz siyasətini yürütmək imkanları varsa, orada istinad edərək, oradan öz siyasətlərini yürüdürlər. Məsələn, Ermənistan, erməni dilinin fransız dilinə heç bir aidiyyəti yoxdur. Yəni, qohumluğu da yoxdur. Amma Ermənistan Frankofoniya Birliyinin üzvüdür. Necə ola bilər? Yəni, bunu o cür əsaslandırırlar ki, Charles Aznavour Fransada, fransız dilində mahnılar oxuyurdu və fransız xalqının buna bir rəğbəti vardı. Buna bir siyasi don geyindirib Ermənistanı Frankofoniya deməli, ailəsinə, qrupuna qəbul etdilər və hətta Paşinyanın hakimiyyətə gəldiyi ilk dövrlərdə bu Frankofoniya dövlətləri ora Kanada daxildir, Fransa daxildir, Ermənistan daxildir və s. Orada deməli, bu tədbir Ermənistanda keçirildi. Yəni, Fransanın prezidenti Ermənistana gəldi, Kanadanın rəhbərliyi gəldilər, Ermənistanda bu tədbirlərdə iştirak etdilər və s. Yəni, faktiki olaraq Fransa daim Ermənistan vasitəsilə Cənubi Qafqazda öz iddialarını həyata keçirtməyə çalışıb və bu siyasəti indi də davam etdirir. Halbuki bu yanlış siyasətdir, çünki siz tamamilə haqlı olaraq deyirsiniz ki, iqtisadi baxımdan Azərbaycan daha cəlb edici dövlətdir. Məsələn, Rusiyanın siyasətində Cənubi Qafqazla bağlı əslində tam dəyişiklik baş vermiyor, amma müəyyən redaktələr var. Bu redaktələr təkcə, deyək ki, Rusiyada aparılan təbliğat kimi güya Paşinyanın Sorosun layihəsi olması filan, bunlar hamısı ümumi sözlərdir. Yəni, bunlar hamısı təbliğat üçün deyilən məsələlərdir. İqtisadi baxımdan, iqtisadi əlaqələr baxımdan Ermənistan hal-hazırda Rusiya üçün Azərbaycandan cəlb edici görünmür. Yəni, siyasi baxımdan, strateji baxımdan, hərbi doktrina baxımından Ermənistan Rusiya üçün daha cəlb edici ölkədir. Amma indi Rusiyanın iqtisadi əlaqələri genişləndirməyə ehtiyacı var və bu ehtiyaclar getdikcə artır. Dünya Birliyi Rusiyanı faktiki blokadada saxlayır və sanksiyalar tətbiq edir. Amma Rusiyanın deyək ki, okeana çıxışı, dünyaya çıxışı həm də onun bir hissəsi Azərbaycan üzərindən, Türkiyə üzərindən keçir. Yəni, Rusiya iqtisadi baxımdan xeyli dərəcədə Türkiyədən, Azərbaycandan hətta asılı vəziyyətə düşüb. Yəni, bu məsələlərdə ona görə Rusiya öz siyasətində müəyyən korrektələr edibdir. Yəni, müəyyən dəyişikliklər edibdir. Yəni, əvvəlki qədər birbaşa açıq şəkildə Ermənistanın yanında silahlı qüvvələri ilə Azərbaycan üzərində baskı etmir. Və ya, məsələn, Azərbaycanın öz ərazilərini işğaldan azad etməsinə bilavasitə ordu göndərməklə yox, yalnız silah göndərməklə müqavimət göstərir. Yəni, bunun özünü də mən müəyyən redaktə hesab edirəm. Sonraki mərhələlərdə də baxıram ki, Azərbaycanın atdığı addımlara əvvəlki illərə nisbətən Rusiya daha dözümlü yanaşır. Təbii ki, bunlara qarşı olduğunu bildirir. Təbii ki, məsələn, Zəngəzur dəhlizinin açılmamasının səbəbkarı əslində Rusiyadır. Çünki Rusiya silahlı qüvvələrinin o dəhliz üzərində nəzarətində olmasını istəyir. Ermənistan buna qarşıdır. Əslində, Rusiya silahlı qüvvələrinin Zəngəzur dəhlizi üzərində nəzarət olması Azərbaycanın da mənafələrinə ziyandır. Azərbaycanın da mənafələrinə zərbədir. Çünki Ermənistan elə bir vəziyyətdədir ki, Türkiyə ilə Azərbaycan arasında olan kommunikasiya xətti üzərində hər hansı bir təxribat törətmək imkanları məhduddur. Amma Rusiya nisbətən güclü dövlətdir, Rusiya atom silahına malik olan bir dövlətdir, Rusiyanın Ermənistan ərazisində hərbi bazası var. Yəni, bu baxımdan bizim maraqlarımıza daha uyğundur ki, nəinki Rusiyanın, hətta Ermənistanın o deməli dəhliz üzərində nəzarətinin olması Azərbaycanın maraqlarına daha uyğundur. Çünki əgər Ermənistan ərazisindən keçən bizim kommunikasiyalarımız, yollarımız üzərində Ermənistanın nəzarəti olacaqsa, Ermənistanın Azərbaycan üzərindən keçən yolları ki, onlar planlaşdırırlar ki, Xəzər dənizinə gəlib çıxsınlar, buradan gəlib Rusiyaya, Azərbaycan ərazisindən əlaqələr qursunlar, eyni zamanda Naxçıvan üzərindən Türkiyə ilə deməli kommunikasiyalar açsınlar, bu yollar da Azərbaycanın nəzarət altında olacaqdır. Yəni, bu baxımdan təxminən orada bir simmetrik, orada bir balans yaranacaq, qarşılıqlı nəzarət kimi bir situasiya mövcud olacaq. Amma Rusiya əgər bu ərazi üzərində, yəni dəhliz üzərində nəzarət edəcəksə, o faktiki olaraq, məsələn, İranın Turan yolu adlandırdığı yol üzərində, məsələn, 42 kilometr yol oradan keçirsə, bütün bu kommunikasiya üzərində,
Yəni Türkiyəni təkcə Azərbaycanla yox, Naxçıvanı təkcə Azərbaycanın əsas hissəsi ilə yox, Türkiyəni Qazaxıstanla, Türkmənistanla Xəzər dənizi üzərindən birləşdirən bütün bu yollar üzərində sanki Rusiyanın nəzarəti olacaq. Yəni bu Azərbaycan mənafelərinə uyğundur mu? Əlbəttə deyil. Ermənistan müəyyən dövrdə Fransanı yox, Rusiyanın alternativi kimi İranı görürdü və İranda öz təhlükəsizliyini İran vasitəsilə təmin etmək çağırışları mövcud idi. Xatırlayırsınız, gəldilər Zəngəzurda konsulluq açdılar, Təbrizdə erməni konsulluğunun açılacağını bəyan etdilər, Azərbaycana dalbadal ultimatumlar verdilər, Azərbaycan sərhədli yaxınlığında öz ordusunun təlimlərini təşkil etməklə faktiki olaraq Azərbaycana xəbərdarlıq etdilər. Amma sonra proseslər bir qədər dəyişdi. Həm Ermənistanın bir tərəfdən qərbə yaxınlaşmaq istəkləri ilə onun öz təhlükəsizliyini İranda axtarmaq istəkləri üst-üstə düşmür. Yəni qərb istəmir ki, İranın Cənubi Qafqaz üzərində nəzarəti olsun. Hətta Ermənistan vasitəsilə İranın bu ərazidə mövqelərini möhkəmləməsini istəmir. Bu məsələnin bir tərəfi. Məsələnin başqa tərəfi isə ondan ibarətdir ki, son dövrlərdə Türkiyə ilə İran arasında, Azərbaycanla İran arasında müəyyən diplomatik fəallıq artıb və elə siz qeyd etdiniz ki, İranın dövlət başçısı Türkiyəyə səfər hazırlaşır və belə bir səfər ola bilər. Və orada da, yəni İran da mənə elə gəlir ki, qəbul etdi, dərk etdi ki, Cənubi Qafqazda Ermənistana istinad edərək siyasət yürütmək heç də İranın maraqlarına uyğun deyil və əgər bu xüsusilə Azərbaycan və Türkiyə ilə münasibətlərin daha da kəskinləşməsinə gətirib çıxaracaqsa, bu İranın mənafelərinə uyğun olmayan bir situasiya yaradacaq. Buna görə də onlar da siyasətlərində müəyyən korrektələr ediblər və Ermənistanın maraqlarına zidd olaraq İran ərazisindən bizim yolumuzun keçməsinə razılıq verdilər. Yəni, əslində bu Zəngəzur dəhlizinin alternativ yolunun İran üzərindən keçməsi Ermənistanın maraqlarına uyğun deyil. Mən artıq belə bir vəziyyət yaranıb və bu vəziyyət yəqin ki, getdikcə daha da dərinləşəcək. Ermənistan Azərbaycana yalvarmağa başlayacaq ki, dəhlizi Zəngəzurdan çəkin. Çünki Zəngəzur dəhlizinə nə qədər Azərbaycan maraqlıdırsa, bir o qədər, bəlkə də daha da artıq Ermənistan maraqlıdır. Çünki Ermənistan faktiki blokadada olan bir dövlətdir. Və əgər Ermənistan Azərbaycanla və Türkiyə ilə kommunikasiyaları açmayacaqsa, Ermənistanın Türkiyəyə, Azərbaycana və bu dövlətlər üzərindən dünyaya çıxışı olmayacaqsa, Ermənistan faktiki blokada vəziyyətində qalacaq. İndi Gürcüstan üzərindən keçən bir yol var Rusiyaya. Onlar Rusiyaya Gürcüstan üzərindən bir yolla keçirdilər. İndi qar yağıb, yol bağlanıb. Yol marta kim bağlı olacaq? Aprelə kim bağlı olacaq? Deyir, əvvəllər belə az qar yağanda Rusiya oranı təmizləyirdi yolları və Ermənistan yüklərinin oradan hərəkət etməsinə şərait yaradırdı. Amma deyir, indi təmizləmirlər, yol da bağlıdır. Yəni, hələ əslində Cənubi Qafqazda elə bir güclü qar yağıntısı, elə bir güclü qış hələ başlamayıb. Amma yol artıq bağlıdır. Yəni, Rusiya ilə Ermənistanın əlaqəsi yoxdur. Ermənistanın Azərbaycanla əlaqəsi yoxdur. Ermənistanın Türkiyə ilə əlaqəsi yoxdur. Ermənistan ancaq Gürcüstana və İrana gedib gələ bilir. Bu da təbii ki, bu cür şərait heç bir halda dövlətin inkişafına imkan verməz. Və Ermənistanda bunu dərk edənlər çoxdur. Ona görə açıq şəkildə bəzi erməni siyasətçiləri, jurnalistləri, ziyalıları belə fikirlər səsləndirirlər ki, Ermənistanın inkişaf yolu yalnız Azərbaycan və Türkiyə ilə münasibətlərin yaxşılaşdırılmasından keçir. Və mən də bu fikirdəyəm. Yəni, bütövlükdə təkcə Ermənistan üçün yox, bütövlükdə bu region üçün bu konfliktə son qoyulması çox vacibdir. Və Ermənistanın Azərbaycana qarşı, Gürcüstana qarşı, Türkiyəyə qarşı olan ərazi iddialarından əl çəkməsi, bu tamamilə puç və mənasız olan bu böyük Ermənistan xülyasından əl çəkməsi, bu genosid iddialarından əl çəkməsi, bütövlükdə bu regionda sülh və əminamanlığın yaranması üçün ciddi stimul verə bilər və bu da təkcə Türkiyənin, Azərbaycanın, digər region dövlətlərin yox, eyni zamanda Ermənistanın özünün mənafələrinə uyğundur. Amma hər bir halda Ermənistan sanki oyunun içərisinə daxil edilir, Arif Bey. Məsələn, bu Zəngəzur dəhlizi məsələsi ortaya atılanda, ümumiyyətlə Rusiyanın oradakı mövqeyini zəiflətmək üçün Qərb, Amerika Birləşmiş Ştatları, konkret biz çünki rəsmi kanallardan eşidirdik bunu dəfələrlə ki,
Amerika Birleşmiş Ştatları ısrarla deyir ki, həmin yol Ermənistanın ərazisindən çəkilməlidir. Bir mənalı olaraq, Ermənistan özünü o cür aparmağı, o cür belə, necə deyək, bir balaca da arxayınlıq hiss olunurdu ki, onsuz da başqa variantımız yoxdur. Çünki Amerika Birleşmiş Ştatları bu layihədə İranı görmək istəmirdi. Və zaten İranla uzun müddətli bir, necə deyərlər, siyasət yürüdülür. Və İranın güclənməsi heç bir halda nə dərbin, nə də Amerika Birleşmiş Ştatlarının marağında deyil. Amma söhbət ondan gedir ki, Türkiyə İranı bu məsələyə qatandan sonra, biz bilirik də necə danışıqlar getdi və Türkiyə bu İranı bu məsələyə qatandan sonra, İranda yol çəkiləndən sonra sanki offside məsələsi, oyundan kənar bir vəziyyətə düşüblər. İndi də Ermənistan gözləyir ki, Amerika Birləşmiş Ştatları hansı qərarı verəcək, Qərb hansı qərarı verəcək, Rusiya ilə məsələ necə həll olunacaq. Yəni, bu bir müddət daha gedəcək bir məsələyə oxşuyur. Yəni, konkret 2 aydan, 3 aydan sonra bu yol açılacaq deyə bir fikir yaratmır adamda. Məsələn, 2024-cü ildə bu məsələ həll oluna bilərmi? Biz xarici siyasət məsələlərini müzakirə edərkən, Amerikan siyasəti Azərbaycanın mənafilərinə uyğundurmu? Rusiyanın siyasəti Ermənistanın ya Azərbaycanın mənafilərinə uyğundurmu? Belə yanaşmalı deyil. Yəni, elə məsələlər var ki, Amerikanın bu məsələdəki siyasəti Azərbaycanın mənafilərinə uyğundur. Elə məsələ var ki, Azərbaycanın mənafilərinə uyğun deyil. Məsələn, Amerika nə Azərbaycan üçün, nə Ermənistan üçün yox, Amerika üçün çalışır. Amerikanın xarici siyasətinin doğrulmasına, Amerikanın təsir imkanlarının artmasına çalışır. Amerika siyasətinin dünyaya yayılmasına. Bu təbii deyilmi? Yəni, bu təbiidir. Amerika Birləşmiş Ştatları İran üzərindən, əslində orada Azərbaycan torpağıdır, Zəngəzur Azərbaycan torpağıdır. Yəni, bu ərazidən kommunikasiyaların keçməsinə və Türkiyəni Orta Asiya Respublikaları ilə birləşdirən, Naxçıvanı Azərbaycanla birləşdirən kommunikasiyanın İran üzərindən keçməsinin əleyhinədir. Çünki bu, Amerika Birləşmiş Ştatlarının apardığı xarici siyasətlə ziddiyyət təşkil edir. Amma bu, Azərbaycanın mənafələrinə ziyan deyil. Azərbaycanın mənafələrinə zidd deyil. Ona görə biz bu məsələdə Amerika Birləşmiş Ştatları ilə bizim maraqlarımızda ziddiyyət var. Amma bu, o demək deyil ki, bütün məsələlərdə Azərbaycanın maraqları ilə Amerikanın maraqlarında ziddiyyət var. Yox, elə deyil. Xatırlayırsınız mı, İran bir neçə gəmini sürmüşdü Xəzər dənizinə və Xəzərin bölgüsü ilə əlaqədar elə bir variant təklif etmişdi ki, hətta Azərbaycanın indi faktiki istismar olunan yataqları da İran ərazisinə düşürdü və hərbi gəmiləri bura göndərmişdi. Xatırlayırsınız mı? Onlar niyə çıxdılar oradan? Öz başına mı çıxdılar? Onları çıxaranlar çıxartdı. Burada, məsələn, həmin dövrdə Amoco vardı, British Petroleum-dan sonra birləşdilər. Eyni zamanda Türk şahinləri gəldilər, Bakı üzərindən bir göstəri göstərdilər və s. Gəmilər geri çəkildi. Yəni, bu məsələdə, konkret bu məsələdə, məsələn, Xəzərin bölgüsü məsələsində, Amerika Birləşmiş Ştatları ilə Azərbaycanın mənafiləri üst-üstə düşür və biz burada Amerikanın mövqeyini dəstəkləyirik. İndi fikir verin, Putin yalan da olsa, amma dəfələrlə deyir ki, güya Rusiyanın Ermənistana əvvəlki qədər dəstək verməməsi və Qarabağda mövcud olan separatçı qüvvələri əvvəl dəstəklədiyi səviyyədə həm maliyyə baxımdan, həm hərbi baxımdan dəstəkləməməsi Paşinyanın Azərbaycanın ərazi bütövlüyünü tanıması ilə bağlıdır. Və bu yaxınlarda da bəyanat verdi ki, bizim xəbərimiz olmadan Paşinyan belə bir bəyanat veribdir. Rusiyanın xəbəri olmadan verib bəyanatı. Kimin xəbəri olaraq veribdir? Rusiya nə demək istəyir? Rusiya nə deyir? Putin nə deyir? Bunu açıq da deyib. Səhv eləmirəmsə, Valdayda olan görüşlərdən birində erməni jurnalistinin sualını cavab olaraq Putin dedi ki, əgər bu proseslər Amerika Birləşmiş Ştatlarının planı və senarisi üzrə getsə, Qarabağ Azərbaycanın tərkib hissəsi kimi qəbul olunacaq. Sanki Rusiya Azərbaycanın tərkibi səsi kimi qabül eləmir. Əgər məsələn Putinin dedikləri düzdürsə, əgər Paşinyanı, Qərb, Amerika Birləşmiş Ştatları Azərbaycanın ərazi bütövlüyünü tanımağa vadar edibsə, bu Azərbaycanla Amerika Birləşmiş Ştatlarının mövqələrinin üst-üstə düşməsi demək deyilmi? Yəni məsələlərə belə bu şəkildə geniş yanaşmaq lazımdır. Fransa ilə Azərbaycan arasında ciddi ziddiyyətlər var və bu açıq aydın
göz önündedir ve görünür. Bilirsiniz mi ki 2023. ilde Fransa ile Azerbaycan arasında çok ciddi ticaret alakaları olubdu. Böyle büyük vesayetlere Fransa'dan çok ciddi məhsullar alınıbdır ve diğer alakalar da mevcuttur. Ve Ermenistan mətbuatı, bazı ermeni jurnalistleri, hatta Fransa'da olan bazı fəaliyyət göstərən, milliyyətçi erməni olan, Fransız vətəndaşı olan jurnalistler bu məsələlərdə Fransanın ikiyüzlü siyaset yürütməkdə, üzdə Ermənistanın dostu kimi özünü göstərərək altta Azərbaycanla iqtisadi əlaqələr qurmaqda ittiham edirlər. Yəni siyasi məsələlər çox mürəkkəbdir. Yani Fransa ile Azerbaycan arasında iktisadi alaqalar pozulmuyordur. İktisadi alaqalar devam etmektedir. Hatta 2023. ilde bəzi məlumatlara göre bu alaqalar daha da inkişaf edibdir ve daha büyük hacimde ticaret alaqaları qurulubdur. Yani siyasetin bir üzdü olan tarafı var, bir altta olan tarafı var. Yani siyasi meselelere yanaşarken ele yalnız üzde görünen, yalnız elə televiziyalarda, məsələn Rusya televiziyalarında olan propagandistlerin apardığı siyasətlə dövlətin apardığı rəsmi siyasət ayrıdır. Yəni elə Azərbaycanın özündə, ya istənilən dövlətdə, üzdə olan, üzdə aparılan təbliğat, üzdə aparılan siyasət başqadır. Amma aşağıdan aparılan siyasət tamam başqadır. Məsələn İranla Azərbaycan münasibətləri ilə bağlı. Bir tərəfdən İranın rəhbərliyində olan şəxslər bəzən hətta Azərbaycanın bir dövlət kimi tanımaq istəmədiklərini bəyan edirlər. Hətta Azərbaycan haqqında danışanda Azərbaycan yox Bakı deyirlər. Yəni bu şəkildə fikirlər səsləndirirlər. Amma konkret olaraq elə bu yolun çəkilməsi, Zəngəzur dəhlizinin alternativinin çəkilməsi məsələsində hər halda razılığa gəliblər ki, bu baş tutubdur. Yəni demək istəyirəm ki, bu məsələlər kifayət qədər mürəkkəbdir. Çox mürəkkəb də proseslər gedir. Mənə elə gəlir ki, Azərbaycan-Rusiya münasibətlərinin də çox ciddi çalarları mövcuddur. Rusya təbii ki, Azərbaycanın müstəqil siyasət aparmasına, Azərbaycanın Rusiyanın iradəsindən kənar, Rusiyanın nəzarəti altında olmayan şəkildə öz xarici siyasətinin qurmasında maraqlı deyil və buna hər cür müqavimət göstərir. Amma bununla belə görürsünüz ki, Rusiya, məsələn, hətta Vladimir Putinin açıqlamalarında son dövrlərdə Azərbaycana qarşı belə birbaşa hansısa fikirlər səsləndirir. Fikirləri dolayısıyla səsləndirir və çox maraqlıdır ki, nəyə görəsə, məsələn, Amerika Birləşmiş Ştatlarında hər hansı bir məmurun dediyi bir fikir Azərbaycanda çox böyük əksada doğurur və Azərbaycan televiziyaları bu məsələnin üzərinə gedir. Qərbdə hər hansı bir Azərbaycana qarşı olan, Azərbaycanın mənafilərini əks etdirməyən fikirə qarşı böyük bir talk show'lar, propagandalar düzeldilir. Ama mesela Putin defalarla tekrar edir ki, Paşinyan Qarabağ Azerbaycan'ın arazisi kimi tanımakla Rusya'nın oradaki imkanlarını məhdudlaşdırdı. Yani bu ne demektir? Yani böyle çıkır ki Rusya Azerbaycan'ın arazi bütövlüyünü tanımırdı mı? Niye Putin Paşinyan'ın Azerbaycan'ın arazi bütövlüyünü tanımasından, Qarabağ'ın Azerbaycan'ın tərkib hissəsi kimi tanımasından narahat olubdur? Ve bunu tekrar tekrar deyir. Ama mesela bir resmi tribunadan her hansı bir resmi şəxsin, yani Azerbaycan resmi şəxsinin Putin'in bu açıklamalarına etiraz bildirdiğini, Putin'in bu açıklamalarını analiz edip onun mahiyetinin, o fikrin, məntiqi nəticəsinin neden ibaret olduğunu açıklayıp mı? Yok. Sanki bu sözler değil mi? O da tekrar tekrar deyir. Tekrar tekrar bu fikirleri seslendirir ve aslında bu da faktiki olarak belə bir nəticəyə gəlməyə əsas verir ki, Putin mesaj verir ki, Qarabağı Rusiya qoruyacaqdır, Qarabağda Azərbaycanın ərazi bütövlüyünün təmin olunmasına imkan verməyəcəkdir. Sadəcə olaraq Paşinyanın bu addımı Rusiyanı çıxılmaz vəziyyətə qoyub, ona görə Rusiya Azərbaycanın ərazi bütövlüyünü tanımağa və Azərbaycanın öz ərazisində, öz süveren hüquqlarını həyata keçirtməsinə mane ola bilməyib. Bunu açıq şəkildə Putin dəfələrlə təkrar-təkrar deyir.